1931-ci ildən fəaliyyət göstərən nəinki Azərbaycanda, hətta Qafqazdakı ilk ipək fabriki Şəkidə yerləşir. Burada qadınların xüsusi əməyi olduğu üçün onların şərəfinə belə bir heykəl də ucaldılıb. İpək qurdunun ağzından çıxan iki məhlul var. Fibrin serisi məhlulu. O havaya çıxan kimi oksidləşir və o sapa çörülür, quruyur. Yəni ipək təbiili odur. Bunun heç bir qatqısı yoxdur. Qurdun da yediyi tut yarpağıdır. Ancaq başqa heç nə yoxdur. Biz kənd təsərrüfatı nazirliyinin xətti ilə, deməli, baramaçılıqla kəndçilər məşğul olur. Biz bunu iyun ayında yığıb gətiririk. Bizə Azər İpəyi MMC-yə. Burada o barama boğulur və barama açan istehsalatında sapa çörülür. Sapa çörüldükdən sonra bizim buruzu istehsalatı var. Orada o burulur 7 sap, 10 sap, yəni sifariş əsasən. Ondan sonra toxucu istehsalatında parça şəklində toxunulur. Anamdan bir yerdə qaldı. Baramadan hazırlanan ipək parça şəklində fabrikin bu bölməsinə gətirilir ki, burada fərqli və rəngli bir-birindən gözəl kəlağaylar hazırlanır.